İsmayıllı'nın Bəhliyan kəndi gözəlliyi ilə dillərdə dastan olmağa layiq yaşayış məntəqələrindəndir. Amma bu kəndin gözəlliyi səbəbi olan yaşlılıqların yaxın zamanlarda məhv olma təhlükəsi də var. Səbəbi kəndin su üzünə həsrət qalmasıdır. Sakinlər deyir ki, bu problem yeni deyil. Onlar həmişə suyu çətinliklə əldə ediblər. Amma texnikanın indiki inkişaf səviyyəsində eyni əziyyəti çəkmək istəmirlər. Bu quyu kənd qurulandan burada var. Amma o vaxtdan yəni su olmayıbdı. İnsanlar bu əziyyətə qatlaşıb, dözüblər. Amma indi hansı zamanədir axı? Bu quyu bildiyimə qədər, yəni bizim yaşlı insanların danışdıqlarına görə o vaxt da quruyurmuş. Gəlib hətta gecə saat 1-də, 2-də qram-qram su yığılırmış, doldurub aparırmış. Yəni kim tez gəlsə suyu apara bilirmiş. Su gətirmək üçün çiyninə səhəng atıb söhbətləşə-söhbətləşə bulaq başına gedən xanımlar. Bu, bəlkə də ədəbiyyat nümunələrində, filmlərdə maraqlı səhnə ola bilər. Reallıqda isə 3-4 kilometr yolu quyudan su gətirmək üçün qət etmək heç bir kəndli üçün nə maraqlıdır, nə də asan. Belə yığırıq ki, bulanmasın su. Quyudan çıxan su budur. Bulandıq sudur, az-az yığırıq ki, bulanmasın. Yəni, vedrə tam quyuya dolmur. Böyür elə belə yığırıq, çıxan su da bu. 63 yaşım var. Mən indi də bu vaxtımda gedib su gətirirəm. Uşaqlarım sudan qalır, elə belə gedib su gətiririk. Çiyinimizdə maşına gedib gətirirlər. Bizim günümüzün böyük əksəriyyəti su yollarında keçir. Yəni, özümüz də böyük ailə, 3 nəfər, 3 ailə bir evdə yaşayırıq. Körpə uşaqlı evdir, bunu uşaqlı ailələr daha yaxşı başa düşərlər. Kəndlinin həyətində saxladığı heyvanlar belə susuzluğa görə xəstəlik tapıb tələf olur. Elə əkinlərin aqibəti də yaxşı görünmür. İki dənə inəyimiz bir dəqiqə pəədə qızdırır, pis vəziyyətdədir. Da biz də kətdə otururuq, heyvana baxırıq, istəyirik ki, ondan bir bəhrə götürək. O da ki, gəlib bir belə içiyor. Kəndin su mənbələri arasında quyudan başqa bulaqlar da var. Amma onların da suyunu əllə daşımaq asan deyil. Çarə qalır yalnız pul verib maşınla su almağa. Yay ayağında nə edəcəm, yay ayağında bu maşını. Deyirəm, ben bir o sıxan bulağın, bir də ki, həyətlərimizdə quyu vurmuş. O quyuyla da ki, quruyur. 10 metr, 8 metr, 9 metr əllə qazmışıq, çəkmişik, daş quyulardır, köhnə quyular. Ona da istifadə edib maldarlığa, bura məsələ tutar. Bizdə yəni, yenə bir daşqa su yoxdur. Nəyə istifadə edib, onu istədiyimiz kimi yəni, istifadə edib. Olmayana məcbur pulla alırıq. Pulla alırıq, gətirik, qablarımızı doldururuq. Heyvan qara üçün lazımdır, onu da pulla. Yəni, məsələn, imkanı olan ala bilir. İmkanı olmayan neynəsin, hara geçsin. Maşını olan və yaxud da kanistirləri qoyur, baçokları maşına gedib maşınla gətirir. Yəni, əlavə xərcdir. Mən axı, niyə kəndimə su gəlməsin ki? Su gəlsə, mən niyə gedib pulla su almalıyam ki? Traktorumuz var, 1-3-4 kilometr aralıdadır. Ona deyirmi, o gətirir, o da gətirir. Sonra rayondan da vurur. Kimin əlindən düşür oradan, haradan? Ya da maşınla gedir, kanistirdən zətdən verir, deyirik ki, bir kanistir su gətirir. İcra hakimiyyətindən sakinlərə az da olsa kömək etmək məqsədi ilə 2 gündən bir 10 tonluq su ayrılıb. Amma sakinlər bunun da kifayət etmədiyini bildirirlər. Problemin kökündən həllinə gəlincə, kəndin icra nümayəndəsi Murad Zalovun cavabını eşidək. Gündəlik maşınla su daşınıb, hər gün cəmaat təmin olunur, içməli su və belə istifadədən ötürü. Əhalinin belə götürək də ki, eləsinin heyvanı çoxdur deyənə bəzilərinin texnikası da var, başqa variantlarla da özləri də su gətirirlər. Ancaq əsas rayonun apardığı o suyu istəyirik ki, o biraz imkansız ailələrə çatdıraq. Yaxın ərazidə, o hansı ki, kənd cəmaatinin istədiyi, göstərdiyi, onlar da qurunt sular deyək ki, bulaqlardır, öz axımından çıxan bulaqlardır. Həmin bulaqların suyu da azalıb. O bulaqları da cəmləyib bir kəndə götürəndə başqa bir kənddə bir çətinlik yaranacaq. Ona görə fikirləşdik ki, bir baxaq məsləhət eləyək. Çünki iki kəndin, üç kəndin təsərrüfatı həmin axan bulaqların suyuna, heyvan qarası ora gelir. Ona görə oranı qurudan da yenə bu tərəfdə bir problem yaranacaq. Ancaq hesablanacaq, mütəxəssis, Nadir mənim göstəriş verdi, mütəxəssis geçsin, baxsın, hansı yerlərdə su mənbəyi varsa, onun axtarışına baxılsın, layihəsi hazırlansın və arteziyan vurulsun. Arteziyan vurulmağından ötürü Nadir mənim göstəriş vermişdi ki, hansı ki, əhali
sıx olan yerlərdə, su mənbəyə çətin olan yerləri əvvəlcədən araşdırın, baxın, deyin. Su həyatdır, amma insanı həyata bağlayan əsas amil ümiddir. Biz də ümid edirik bu problemin tezliklə həll olunacağına.